Hə, bir dənə mənzərəyə bax. Bax, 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 Atlas Residence-dayıq. Dəyərli izləyicilərimiz, Xırdalan şəhəri Atlas Residence yaşayış kompleksində sizə bir dənə ev tapmışam. Ev bilirsiniz nədir? Konfet kimi. Bura balkonudur. Özdə ki, kupça əldə, kupçalı 111 kvadrat, 3 dənə bir elə bil ki, yan yanadır. 111 kvadrat, 150 min əşyalı, 145 min əşyasız. Bura mənzilin balkonudur. Keçin içəriyə tanış olun. Görün necədir mənzil. Gəl. Gəl evin əsas giriş hissəsinə. Qardaşım başıva tək gör nətərdir. Buradan girən kimi sağda bir dənə qarderobudur. Güzgüsü hazır. Qəşəng səliqəli. Tam təmirli özünə ideal ev axtaran müştərilərimiz buyursun. Bazar dəyərindən qat-qat aşağı qiymətə kupçalı. Buna bax, buna bax, buna buna bax, bax, bax. Bax. Bütün əşyaları verəcəm sənə. Bütün əşyalar sənindir, qurbandır sənə. Bax bir dənə ətraflı kurqon fırlan zalı. Görsən bir dənə qəşəng zalı 111 kvadrat özünün müstəqil pəncərəsi, kondisioner zadı, hər şey mövcuddur. Gəl bura. Deməli burada yerləşir evin mətbəx hissəsi. Bu gördüyünüz geniş yer mətbəxdir. Əyləşdim burada çayın, çörəyin, yeməyin, içməyin hər şey qaydasında özə qulluq edir. Burada bir dənə evin yataq otağıdır, uşaq yataq otağıdır bu. Özünün müstəqil pəncərəsi, Bakı Sumqayıt yoluna baxışı, 10 saylı məktəbin yanı, Abşeron rayon mərkəzi xəstəxanasının yanı. Geniş də bir dənə burada evin yataq otağı var. Yenə də əvvəl başladığımız yerə qayıtdıq. Bir söz var, rəhmətli Vüqar Biləcərinin bir sözü var. Deyir ki, hər sonun bir əvvəli, hər əvvəlin bir sonu var. Bu da videomuzun sonudur. Qardaşım bunu sənə 150 deyir, 111 kvadrat 3 otaqlı panoramasındakı yəni söz oxşuyur, göz oxşuyur, söz oxşuyur nə idi? Gəl, al qardaş. Başqa nəyə ehtiyac var ki? Əla mənzil. Qulluğuzduyuq, sağ olun, göstər.